Göyçayaran İcra Hakimiyyəti başçısının birinci mavini vəzifəsindən azad olunub. Qaynar İnfo'nun məlumatına göre İcra Hakimiyyətinin başçısı Natiq Ağayevin müvafiq əmri ilə Vəliyev İkram Sabiroğlu vəzifəsindən azad edilib. İkram Vəliyev açıqlamasında vəzifədən azad olunmasını təsdiqləyib. Bəli, öz istəyimlə məsuniyyətə getdim və sonradan vəzifədən azad edildim. Hazırda heç yerdə çalışmıram deyə Vəliyev qeyd edib.